bir zəng elədi müstəntiq və dedi ki, dəxilə bunun haqqında xuliqanlıqla cinayət işi qaldırılıb və dindirmək üçün məni polisə dəvət etdi. Biz 4-də razılaşdıq ki, mən 2 saat 4 burada olacam. Mən bir şey deyim, yəni mənim haqqımda bu tədbirin görüləcəyini mən çoxdan bilirim. Və bu barədə də dəfələrlə xəbərdarlıq almışdım. Mən əsas irad mənim Facebook səhifəsindəki fəaliyyətim. Dəfələrlə mənə demişdilər ki, ona ehtiyac çoxdur. Nə üçün o səhifəni saxlayırsın? Bu barədə yazılar da olmuşdu. Yəni, Əli Həsənovun rəhbərliyi etdiyi prezidentlərdə dəfələrlə bu suallar verilmişdi ki, Aslan İsmayılov bu Facebook səhifəsində görə saxlayır. Mən də dəfələrlə izah etdim olaraq ki, mənim məqsədim baş verən qanunsuzluğu öz başlanığı ifşa etməkdir. Və bundan geri çəkilmək fikrim yoxdur. Deyim bir daha elan edirəm ki, mənim tutduğum yoldan döndərmək mümkünsüzdür. Bu cinayət şey isə mən tam əminətim, saxtakarlıqdır. Ona görə ki, yenə bir şey olsaydı, dərhal elan olunardı. Mən bu müddət ərzində dəfələrlə bir nəqədi məhkəməsində olmuşam, bir nəqədi polis idarəsində olmuşam. Mənə bir kəlmə söz deyilməyib ki, haqqımda nəsə cinayət var. Görünür, bu müddət ərzində yuxarılarla razılaşdırılmamış.